Xəbər verdiyimiz kimi, bir neçə müddət öncə Fərda Xudaverdiyevin ikinci dəfə evlənməsi və övladının olması xəbəri yayımlanmışdı. Big Az xəbər verir ki, aktyor açıqlamasında məlumatı nə təsdiq, nə də inkar etmişdi. Lakin aktyor artıq üçüncü oğlunu mediadan gizli saxlamır. O, oğlu Raul'la olan görüntüləri sosial şəbəkədə yayaraq yeni ilini təbrik edib. Qeyd edək ki, aktyor ilk həyat yoldaşından ötən il boşanıb. Daha sonra ikinci dəfə gizli ailə qurub. Onun üçüncü oğlu da dünyaya gəlib.